Avustralya'nın Melbourne şəhərində yaşayan 23 yaşlı model Erin Langmay hamama girdikdə şok hadisə ilə üzləşib. Big Az'ın haberlər komersiyonadan verdiği xəbərə görə nişanlısı Dan Carty ilə bir evdə yaşayan Erin bir gün hamama girdikdə qəfil qışqırmağa başlayıb. Qışqırığa qaçan Dan sevgilisinin yerdə uzandığını görərək həyəcanlanıb. Daha əvvəl hamiləlik əlaməti olmayan, çəkisi belə artmayan Erin qəfil doğuş ağrıları keçirib və elə hamamda da uşağını dünyaya gətirib. Vanna otağına tək girən qadın qucağında 3,4 kilogram ağırlığında körpə ilə cüt çıxıb. Uşaq 37-ci həftədə doğulub. Lakin maraqlıdır ki, qadın hamilə olduğunda xəbərsiz olub. Qarderobundakı bütün geyimləri son günə dək geyinib. Erin və Dan bu möcüzə qız uşağına İsla adını qoyublar.